Salam əziz dostlar, növbəti videoda sizi görmək də çox xoş oldu. Bugünləri sizə əsasən həyatımızın böyük bir hissəsini əhatə edən və ən çox müzakirə olunan, bütün ədəbiyyatın yaranmasının ən böyük səbəblərindən biri olaraq sevgi dediğimiz qadın-kişi münasibətinin necə, hansı mərhələlərindən keçdiyini izah edəcəm. Sevgi dediğimiz əslində tək bir mərhələ deyil, tək bir duyğudan ibarət deyil. Sevgi 5 mərhələdən ibarət və qadın-kişi münasibətini bir zamanla, bəlli zamanlarda fərqli duyğulara kökləyən, fərqli mərhələlərdə bizi müşahidə edən bir prosesdir. Birinci mərhələ seksual, yəni və yaxud da başqa adı ilə emosional cəzb etmədir. Qızla oğlan və ya qadın-kişi bir-birini görürlər və bir-birinə qarşı seksual maraq duyurlar. Bir-birini seksual cəzb etmə, emosional cəzb etmə yaradır. Və bu qarşılıqlı seksual cəzb etmə və ya emosional cəzb etmə zamanla onların bir-birini tanıma şansı verməsinə, bir-birinə tanımaqda, bir-birinə zaman keçirməkdə maraq yaradır və bunlar hər iki tərəf bir-birini tanımağa başlayırlar və emosional mərhələ başlayır, emosional cəzb etmə mərhələsi başlayır. Emosional cəzb etmə mərhələsi bir zamandan sonra ikinci mərhələnin əsasını qoyur, çünki birlikdə zaman keçirdikləri müddət ərzində ikinci mərhələ, güvən mərhələsi artıq start götürür. Güvən mərhələsi tamamlandıqdan sonra əslində normal olan, ideal olan güvən mərhələsi tamamlandıqdan sonra nikah aktı baş verməlidir. Son zamanları boşanmaların böyük əksəriyyətinin əsas səbəblərindən biri də emosional cəzb etmənin güvən mərhələsini tam keçid etməsini gözləmədən qurulan evliliklərdir ki, nəticə itibarilə güvən tam formalaşmadığına görə bu mərhələdə evlilik baş verir və qısa müddətdə də o evlilik dağılmağa məhkum olur. Dediyimiz kimi, emosional cəzb etmə sayəsində qadın-kişi bir-birini tanımağa başlayır və bu münasibət zamanla qarşılıqlı güvən yaranmasına səbəb olur. Qarşılıqlı güvən tam proses mərhələsi tamamlandıqdan sonra, artıq hər iki tərəf bir-birinə tam olaraq güvəndikdən sonra nikah aktı baş verməlidir. Bir şey unutmayaq ki, güvən mərhələsi boyunca da seksual cəzb etmə öz aktivliyini, öz üstünlüyünü qoruyur. Evlilik aktından sonra münasibətlərin ən kritik və ən zədələyici və ya ən qırıcı mərhələsinə daxil olur. Buna deyilir kompromis mərhələsi və ya uyğunlaşma. Bilirsiniz ki, hər bir qadın və ya kişi hər biri ayrı-ayrı bir ailədən gəlir, ayrı-ayrı bir dəyərlərə sahibdir və ya ayrı bir həyat tərzi, yaşam tərzi var onlarda. Və bunlar ikisi bir evdə yaşamağa başlayanda hər ikisinin dəyərləri, hər ikisinin həyata baxışları və özünün günlük yaşam ritualı toqquşmağa başlayır. Və bu toqquşma sayəsində onlar bir-birinə kompromisə getmək məcburiyyətindədirlər. Bir-birinin müəyyən mənədə bir-birini korreksiya eləməyə başlayırlar. Və əgər bu mərhələ tamamlanarsa, o ailə möhkəm ailəyə çevrilir. Amma bir şey də unutmayaq ki, kompromis mərhələsinin müddəti ortalama 6 ayla 3 il arasındadır və ona görə də ilk evliliyin ilk 3 ili ən təhlükəli, evlilik üçün ən təhlükəli müddət sayılır. Və 3 il ərzində evlilik müddətində konkret olaraq kompromis, yəni uyğunlaşma mərhələsi davam edir. Kompromis mərhələsini bir az da daha da çətinləşdirən nikah aktından sonra yaşanan seksual münasibətlər, cinsi həyat
Hər iki tərəfdə seksual doyuma yaradaraq emosional cəzbiyyətin, yəni seksual cəzbiyyətmənin dərəcəsini tamamilə aşağı səviyyə gətirir. Burada əsas bağlayıcı, üçüncü mərhələnin, yəni kompromis mərhələsinin davam etməsi üçün əsas bağlayıcı ikinci mərhələ olan güvən mərhələsi. Yəni qarşılıqlı güvən emosional cəzbiyyətmə aşağı düşsə belə bağlayıcı rolunu oynayır, davam edərək oynayır. Və ilk 3 il ərzində kompromis dönəmi, yəni mərhələsi dönəmi davam edir və hər iki tərəf bir-birini artıq bir evdə yaşamaq yaşadığı zaman daha yaxından tanıya bilir və bir-birlərinin artıq bir növ sərhədlərini, qırmızı çizgilərini tanıyırlar və bir-birlərinin nədən xoşlanıb, nədən xoşlanmadığını tam şəkildə anlamış olurlar. Və ilk 3 ili rahat bir şəkildə, böyük bir travma almadan, bir-birlərini zədələmədən başa vuran cütlüklər 4-cü mərhələyə, hörmət mərhələsinə keçirlər. Yenə də hörmət mərhələsində də əsas bağlayıcı, qadın-kişi arasında əsas bağlayıcı duyğu güvəndir. Və güvən 4-cü mərhələnin yaranmasına əsas təkan verir və qarşılıqlı hörmət, çünki artıq 3 il ərzində bir-birlərinin tanıyıblar, bir-birlərinin nədən xoşlanıb, xoşlanmadığını bildiklərinə görə maksimum dərəcədə onlara rəyət eləməyə çalışırlar və onlara hörmətlə yanaşırlar və bir-birlərini hörmət etməyə başlayır. Və ailə 4-cü mərhələyə daxil olur. Buna deyirlər hörmət mərhələsi. Və hörmət mərhələsi qarşılıqlı hörmət zəminində yaşayan ailələrdə daha az ailə münaqişələri, yaranan mübahisələr olur. Çünki hər iki tərəf bir-birlərinin dəyərlərinə artıq formalaşmış, ortaq dəyərlərə hörmət etməyə özünü hazırlayır və hörmət edir. Ortaq yaranmış dəyərlərə, artıq məndən bizə keçmiş olan ortaq dəyərlərə hörmətlə yanaşır. Ailənin ortaq bir dəyəri formalaşmış olur. 4-cü mərhələ ən uzun mərhələdir ailələrdə, hörmət mərhələsi və ən sonuncu 5-ci mərhələsində buna məhəbbət mərhələsi deyirlər. Bu da insanlar yaşlaşdıqdan sonra, yaşı 60-ın üzərinə çıxdıqdan sonra yaranan mərhələdir. Buna deyirlər məhəbbət mərhələsi. Hər biriniz yaşlı nənə babalarınızda və ya yaşlı cütlüklərdə bir-birinə necə nazı ilə oynadığını, bir-birinə necə qayğı göstərdiyini görmüşsünüz. Bax, o mərhələ məhəbbət mərhələsidir. Və məhəbbət mərhələsi 60 yaşdan sonra yaranan bir mərhələdir. Və o mərhələdə onlar bir-birinə daha çox sahib çıxırlar. Çünki artıq birlikdə uzun zaman birlikdə yaşayıblar. Uzun zaman artıq hər şeylər demək olar ki, ortaqdır və bir-birlər üçün ən dəyərli insandılar və ona görə də o adamların arasında məhəbbət mərhələsi davam edir və məhəbbət mərhələsi iki tərəfdən birinin və ya hər iki tərəfin həyatdan köçməsinə qədər davam edir. Sevgi dediyimiz proses əslində bu 5 mərhələdən ibarətdir. Hansı ki əsas bağlayıcı qüvvə bütün mərhələlərdə ikinci mərhələ olan güvən mərhələsidir və gənclərə konkret olaraq bir fikir olaraq gələcəyini daha düzgün qurmaq, bu gələcəkdə ailələrin dağılmasını istəmirlərsə, mütləq şəkildə güvən mərhələsi bitmədən, yəni bir-birlərinə tam güvən formalaşmadan ailə qurmağa tələsməsinlər və tam bir-birlərini güvənsinlər, güvəndikdən sonra ailə qursunlar. Sevə bilərlər bir-birlərini, amma bir-birlərinə güvənmirlərsə, yəni qarşısındakı insana güvənmirsə, bu güvən tam formalaşmayıbsa, biraz daha yaxşı düşünsün. Çünki güvənmədiyi bir insanla qurulan ailə sonradan böyük bir cəhənnəm əzabına dönə bilir. Hər birinizə sağlam, güvən, bir qarşılıqlı güvən olan və qarşılıqlı güvəndən qaynaqlanan qarşılıqlı hörmət mühitində yaşayacağınız bir ailə arzulayıram. Bu videomuzun da sonuna gəldik və əgər videomuz xoşunuza gəldisə, kanalımıza abunə olmağı unutmayın. Gələn videolarda görüşənə qədər sağlıqla qalın.